Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bu günlərim sizə çox gözəl bir evimizin təqdimatına gəlmişik. Zəhmət olmasa videonun sonuna qədər izləyin. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Evimiz Zabrat Məhəmmədli yolunda yerləşir. Magistral yola yaxındır. 4 sotda kopçalı 2 mərtəbəli 6 otaqlı həyət evidir. Tam təmirlidir. Çox gözəl təmiri var. Şəxsi özü üçün inşa olunmuş həyət evidir. Kürsülü qoşadaşlı inşa olunub, mərtəbə arası monolitdir. Qazı suyu, işığı var və daimidir. Maşallah olsun, həyətimiz böyükdür. Həyətində bisetkası və santral qovşağı da inşa olunub. Bisetkamız istipoldur. Bisetkanın içərisində yay mətbəxi manqalına kimi quraşdırılıb. Evimizin qiyməti 250 min manatla satışa çıxıb, real alıcıya da endirim olacaq. Hər kim alacaqsa Allah xeyrini versin. Həyət üçün santral qovşağı da gördüyünüz bu hissədədir. Evin hər bir tərəfinə keçmək də mümkündür. Daxil olaq evə. Dəhlizi, mətbəxi və santral qovşağı istipoldur. Birinci mərtəbədə yerləşir böyük qonaq otağı, mətbəxi, yataq otağı və santral qovşağı. Hər iki mərtəbədə santral qovşağı var. Bura qonaq otağıdır, döşəməsi parketdir. Sənədlər tam qaydasındadır, evin də torpağında kupçası var. Bura mətbəxidir. Gördüyünüz bu hissədə birinci mərtəbədə yerləşən otağıdır. Sadəcə olaraq mətbəxlə otağın ara kəsməsini götürüblər. Buradan da qapısı var. Əgər istəsəniz bağlamaq da mümkündür. Daxil olaq ikinci mərtəbəyə. İkinci mərtəbədə 4 yataq otağı, santral qovşaq və balkon yerləşir. Otaqları genişdir, həm də işıqlıdır. İkinci mərtəbənin döşəməsi də parketdir. Bir daha evimiz haqqında məlumatı qeyd edim. Zabrat Məhəmmədli yolunda yerləşir, magistral yola yaxındır, 4 sotdadır. Evin də torpağına kupçası var, mərtəbə arası monolitdir. Tam təmirli, gözəl təmiri var, səliqəli təmiri var. Qiyməti də 250 min manatla satışa çıxıb, real alıcılara da endirim olacaq. Hər hansı bir sualınız olsa səhifəmizdə əlaqə nömrəsi var, əlaqə saxlaya bilərsiniz. Diqqətiniz üçün minnətdaram.